Bilik Fondunun təşkilatçılığı ilə Mədəniyyət və İncəsənət Universitetinin tələbələri ilə Misir Milli Kitabxanası və Arxivlərinin müdiri İslam Arxeologiyası üzrə tanınmış alim Əhməd Seyid Muhammed Şövkinin görüşü olub. Görüşdə tələbələrə İslam incəsənətinə ekskursiya mövzusunda mühasirə keçirilib. Bildirilib ki, Azərbaycanla Misir arasında tarixən dostluq əlaqələri olub və Azərbaycanın dövlət müstəqilliyini tanıyan ilk ölkələrdən biridir. Diqqətə çatdırılıb ki, qədim Alban və Kopt Xristian kilsələri arasındakı yazışmalar ölkəmizin ərazisində tapılmış orta əsrlərə aid Misir sikkələri, ticarət əlaqələri, erkən və orta əsrlərdə qurulmuş diplomatik əlaqələr, orta əsrlər Azərbaycan ədəbiyyatında Misirin adının çəkilməsi bunu təsdiqləyir. Daha sonra Misirli alim təmsil etdiyi ölkənin tarixi abidələri arxitekturasının orijinallığı ilə seçilən dini məbədləri barədə mühasirə edib. Ölkənizdə elan olunan İslam həmrəliyi ilə çərçivəsində tələbələrlə belə görüşün təşkil edilməsi mənim üçün çox sevindiricidir. Son zamanlar iki ölkə arasında elmi və mədəni əlaqələrin genişlənməsi diqqəti cəlb edir. Azərbaycanla Misir bir-birinə yaxınlaşdıran ümumi-müsəlman mədəniyyətidir. Misirin Eyn-i Şəms Üniversitetində digər türk dilləri ilə yanaşı, Azərbaycan dili, ədəbiyyatı və tarixi də tədris olunur.